Allah şeytana lənət etdi. O isə dedi, mən sənin qullarından müəyyən bir qismini hökmən ələ alacaqam. Mən onları mütləq doğru yoldan azdıracaq və xülyalara salacaqam. Onlara malqaranın qulaqlarını kəsməyi buyuracaq və Allahın yaratdıqlarına dəyişiklik verməyi əmr edəcəyəm. Allahı qoyub şeytanı özünə himayədar tutan şəxs açıq-aşkar ziyana uğramışdır. Şeytan onlara vədlər verir və onları xülyalara salır. Lakin şeytanın onlara verdiyi vədlər aldatmaqdan başqa bir şey deyildir. Onların sığınacaqları yer cəhənnəmdir. Onlar oradan xilas olmağa bir yol tapa bilməzlər. Hər birinizi salamlayırıq, əziz və dəyərli göyərçin yetişdiriciləri. Ən birinci Allah hamımızın əziyyətinə bərəkət versin. İnşallah bütün quşbazlara istədiyindən də artıq göyərçin yetişdirməyi nəsib eləsin. Bugün də Novxandayıq. Ceyhun qardaşın qonayıq. Ceyhun, çox sağ ol dəvətin üçün, minnətlərəm. Novxanın ədalətimizdir, əmin sizə xoş gördük. Sağ ol, sağ ol. İnşallah axsaqqalımızın belə deyək, təcrübəsindən yararlanmağa çalışacağıq. Əmi, ilk sualım ənənəvidir. Neçənci illərdən göyərçin saxlamısınız? İlin də deyək ki, məsəlsin. İli deyəndə ki... Uşaqlıqdan da yəni? Uşaqlıqdan. Neçənci illərdir? Neçənci illərdir? 65-dən anda olmuşam mən. 60-dən? Hə, ağlım keçəndə. 70-ci illərdən deyək. Hə, 70-ci ona. Yəni, mən bildiyim qədər atabız da belə... Babamdır, ben Rəzəbanın nəvəsiyəm. Rəzəba, rəhmin, babamız, Allah rəhmin. Atabızın da adı? Məmməd Ağa. Məmməd Ağa, yəni... Babamı da saxlayıb, atamı da saxlayıb, indi mən saxlayıram. Ceyhunla qorşuyam burada yaxında. Bizim yəni, Kuşdağın tarixinə gedəndə onu da maşallah bir əsr eləyir. Aha, eləyir. Allah var eləsin. Dostlar, bu yəni mənim şəxsi öz duamdır, istəyimdir, yürəyimdən gəlir deyirəm. Yəni, kim ki qoruyub, saxlayıb, təmiz saxlayıb, cinsi körəməyib, Allah o cür insanlara əziyyətinə min qat bərəkət versin. Özlərinə də möhkəm can sağlığı, bol ruzu versin ki, maddiyyət üzündən bu, belə deyə, qızıl onluqları itirməsin. Allah xeyirlə mürək. Amin. Amin. Elə keçmişdən danışmışsan, o rəhmətli bizim heç görmədiyimiz, yoxdur başqa kənddən. Bir onun adlarının bir zəhmət olmasın. Allah cəmrünlər rəhmət eləsin. Amin. Babam rəhmətli Rəcabalı. Onların qonşuları həm öz yaşıdları, darda aləmi, burada yuxarıda Murad Market'dən Kanal Köprüsünün yanında. Dəlli Hüseyin deyirdilər. Böyüğə rəhmətlik. Rafiq, Mamed qardaşları. Bunlar çox güclü quşbazlar idi. Özü sağlam quşbazlar idi. Bir-birindən nə quşdu gizlətmək, nə yalan danışmaq. Hər kəsə uçurda. Özü bələn, o vaxtı bələnsəm olar yox idi. Göm-göy dumdur avalar. Xəzri meyi, gilavar meyi. Deyişməz ama. Sağlam quşlar idi. Xəstəlik də yox idi. Ya onlardan biraz aşağı. Ha, burada baba qonşumuz burada Cehun Güldən bir bağ oyana. Yar Məmməd kişi. Bakıda komikara adamlar idi onlar burada. Çox gözəl quşbazlar. Əla quşbazlar, əla da quşları. Yaxşı cins söylənirlər. Ağılı başa ancaq Bakı quşları. 12 quyruq, 13 sük. Oynamaqları, uçmaqları, saat verən quşlar. Gecə qalırdı quşlar. İndi siz də görmüşsünüz, məsəl üçün, kimisə həyətinə gedəndə, uşaq vaxtdan bu yana, əsas o bizim görmədiyimiz illərdə və böyülən, danışanda ən çox necə quşlar olub, badamlərlə, dolaq, çılpaq? Bakı quşları qabaq, olub dolaq, badamləli, lələli yox, belə-belə lələli yox. Lələli, badamləli, dolaq, qəlin dolaq deyirdilər. Amma düz danışmaq lazımdır da, bilmədiyi şeyi danışmadan. Bu ömür boyu burada olub, quşxana olub, quş olub, dolaqlı olub, baramlələy olub, çilpaq olub. Gözü köhnə quşlarda indi yoxdur. Yoxdur, 60 yaşım var. Allahım. Gezirəm mən. Köhnə quşbazları gezirəm. Köhnə Bakı quşları. 12 tük, 13 tük, lotka kimi olurdu. Lotka patronunda. Sinə yox idi, qənətlər buradan qabağa çıxırdı.
Xırda qara göz, tum göz quşlar. O cinsdən qalmayıb arkadaş. Heç məhzudə qalmayıb. Törəmələrdə var yardımcı, amma ki o cinslər itdi, qalmadı. Bunları çünki mən görmüşəm. Şəkilləri var məndə. İndi Allah qoysa bu buzu çəkilsə bizə qonaqlarını göstərəcəm. Babamın şəklini göstərəcəm. Sonra Oqçaq rayonunun nəçən milisiyası olub, Haz baba. Familiyasını bilmirəm. Babamın dostu olub. Ondan sonra şey görmüşəm mən. Saraylı idi. İndi İzza hakimiyyəti yoxdur, o vaxt Sparkom deyirdilər. Kemal Axundovu, onu da görmüşəm mən, 10 yaşım vardı. Belə quşbazları görmüşəm, quş tutub bir-birinə gizlətdi, nə idi, badalağa gəldi, nə idi, Allahdı, nə idi. İndi körlərini bey, Allahın üçün. Mən babının şahidi olmuşam. O vaxt maşın zatı kasıbçılıq idi, maşın yox idi. Bu da sağdır. Allah qoysa yayda aparaq, qonaq da aparamışsın. Gözəl da quşbazdı. Yaşda mən öldü böyüdü. 75 yaşı var, sağdım. Zaporojisi vardı onun. Babam onu çağırıb ki, gedək qışağıdan buğda alaq getirir. Gedib buğda alıb getiriblər, babam bir bala tutub verib ona. Ayrıca bala əmin, bu nədir, əyibdir axı, bu verirsən, mən buna görə gəlməmişim, çağ tutdun, gəldim. Deyir, yox, bunu sən apar, birdən bunu nəsil kəsirlər məndə, ölər atası, anası, bilim ki, səndə var, səndən gəlim götürüm, çəkəsən. Belə şeylər var. Gərək verən də, verilən də kişi olsun. Bunlar mən görmüşəm. İndi aldım mənə pis təsirli bəzi hərəkətlər. Onun quşun tutdu gizlətdi, bunun neynə deyil, neynə mənə. Neyə lazım verəsən? Bu quşbazlıq, bax, oturmuşuq burada, bu quş bizi mehriban edib, yığılmışıq bura. Quş olmasa bizim burada nə işimiz var? Bəli. Allah hamımızın canı sağ eləsin. Düzdürəm, tam söhbət. Quş vasitəsidir, bəli. Bizə gərək quş vasitəsidir. Vasitəsidir, biz gərək düzgün. Əlbəttə biz onun qədrini bilməliyik. Biz onun qədrini bilməliyik. Görsün, bura bunlar suya quyruğu quşlara, körüyüblər quşları, seyriyüblər. O vaxtı bu eləmi demişkən, məsələn, bu məsələ çox quyruq da belə sizin rastınıza gəlir, məsələn, 21 tüyük, 22 tüyük. Yox, yox. Siz gördüyü bizə var. Retkolardı. 12 tük, 13 tük. 14 tük anında biz sevinirik ki, 14 quşumuz var. Qəribə gəlirdi. Qəribə gəlirdi bizə. Yenə deyirəm, çırpaq dizəcan qıpqırmızı ayaqları, qara xırda göz, özü lot qaparmasında. Bəm, indi öylə quşdan danışmışsın. Hansı nişanlar var ki, indi o təmiz nişandır, ümumiyyətlə, rastlaşmırsınız, az-az görürsünüz. O vaxt çox idi, tutaq ki. Bu, bozquduqlar olur. Şəbəkə olur, indi şəbəkə retki az deyil. Dəstə şəbəkə, yəni? Hə, dəstə şəbəkə. Ondan sonra bir ağ, bir qara, bir ağ, bir qara. Yoxsa yoxşan quyruqlar vardı, tumu itib. Dəstə yoxşan. Dəstə yoxşan quyruq, tumu yoxdur, yoxdur. Onunla quşuna gəzərsən, 20 dən quş gəzərsən, quşxana gəzərsən, bir dən taparsın. Köynə quşlarla, yoxdur. Ondan sonra... Məsələn, göz xallılarla... Göz xallı olurdu, olurdu. Çəplər olurdu, əsas çöp çəplərdə olurdu. Çəp quşlar göz xallı verirdilər. Xırda. Qarabaş yox, Xırda sürmək, yalanlar. Xırda sürmək çəkmişsən, gəzək. Nişanları. Döşübağlılar vardı, ak qənətlər vardı. Var idi, başı quşlar var, olub bulardı hamısı. Hamısı da bir-bir artıq. Çillərimizin özündən bilər. Çillər də olub, ay sonra. Qara çil olub, qırmızı çil olub, mor çil olub, cürbəcür. Məsələn, qırmızılar orada həmin quyruğun repsi deyirlər. Hə. Yox, indi yoxdur. İndi onlardan yoxdur. Köylə nişan quşlardan yoxdur. Necə ki, köylə kişilər getdi, elə özlərini apardılar. Allah rəhmət eləsin. Sonra quşlar vardı, quyruğun üstündə, belinə aşağı, belinə aşağı, quyruğun üstündə xallılar vardı, qırmızı xallı vardı, göy xallı vardı. Qarası olurdu. İndi yoxdur onlardan. Yəni, hər yeri üzrəf verim ki, bilmə, hər yeri ağdır. Aha, hər yeri ağdır. Belə deyək, qara, göy, qırmızı və bozuntulu üstündə. İndi yoxdur olanı. Görünən nişanlarında yoxdur. Həmin siz eyni vaxtda da Sumqayıtda da yaxşı quş saxlamışsınız. Orada da, məsəl üçün, tanıdığımız orada tanıdığım köylə kişilərdən o, deməli, özü Dağıstanlı idi. Azərbaycan Dağıstanlı. İsa bəy. İsa bəy. Umermağın yanında, indiki Umermağın yanında fotoqrafı idilər, şəkildir. Şəkil çəkən. Körünə Sumqayıtın o, nə deyirlər, o lefqə-mefqə işinə bəzək işlərini, körünə qarqomuzda da işləyib. Tanımış adamı idi.
imkanına da o kuşbaz idi, Hadisa Bey idi. O deyirdi ki, dedi, yalan doğru özrüm var. O elini koyular, o törətdi. Mənim gözüm qabağında törətmək o olub. Amma ki, o neyi yalan deyirəm, o kim verir? O dediyinə görə, Əfqanistanda onun qaynı löçük olub. Aha. Əfqanistandan büdcət gətirib onun üçün bu enli quyruqları ondan törənib. O neçənci illər olardı? Neçənci illər? Ha, indi bu dağa mənim 60 yaşım var. Ardasa bir 40 il bundan qalır. 40 il bundan qalır. 20 yaşım olanda. O danışardı ki, o bizə bana da gəlir. Atamla da köyünün suqa çıxanmışda tanıyırdılar. O danışardı ki, bəs qayının büdcət samolotu gətirib Əfqanistandan bulalı. İndi yalan deyirdi, doğru deyirdi. İndi biz eşitdiyimiz deyilmədə dostlar. Yəni bu demək deyil ki, bizim dediyimiz çox vitli qanundur. Yox, o quşları mən görmüşdüm, çox vitli quşlardı. Uzun. Nişanları nə idi, nə olur? Ağ vardı, qara quyruq vardı, şəbəkəsiz də vardı, gözüm bizim quşlar kimi. Amma çox vitli idi, hündür, uzun, çobut yox, şəlpə yox, şəlpə quyruq yox. Enli quyruq idi, amma ki... Quyruğun çox olmağı bilmirdi, açıq deyildi. Açıq deyildi, açıq deyildi. Qəşək hündür-mündür. Bizim quşlara oxur, amma bizim quşlara çox iri idi. Uçmaqları da mənim gözümdən görmüşdüm. 5 saat, 4 saat oynayıb, şirin oynayıb uçmağı vardı. Da bizimkilərə yüz çatmırdı. Onları o törətdi, mənim gözümü qabağında olub. Çünki münasibət vardı, gediş gəlir vardı. O, ondan sonra törəndə doğul deyə, onu satırdı, törədim satırdı. Mənim gözümü qabağında olub. 1.50 matı verirdi o vaxt. Sonra kimlər o nəfəsini eşitmişsiniz? Başqa laf kəndlərdən adını xatırlayın. Sonra gördüyüm Qurana Əhməd kişi vardı, yaxşı quşları vardı, köyünə Bakıdan ifuqat yaşaydı. Sonra yarıma düşürdüm deyərəm. Dima gildə tanıyırdı. Tanıyırdım, ha, tanıyırdım. Sonra Sumqayt'da yaşıl aptekinin arxasında bir rus kişi vardı. Qoy bunu da deyim, qoy eşitsinlər. O məni başa saldı. Biz 30 il, 35 il bundan qalaq. Dedi, sunokumoy. Ged, dedi, şey var, yolka qazı. Ama belə yolka yox. İynə kimi yarpaq olan. İynə kimi yarpaq olan. Ha, o cür. İynə kimi yarpaq olanı aşağıdan quru biraz odun at. Tök onu verdən içində. O yarpaqları. O yarpaqları verdən içində. Kuşlar çat kuşlanan. Yandı quşxananın içində. Dizinfeksiya elə deyil? Dizinfeksiya. Ondan da gözəl dərman yox. Həqiqətən eləmişəm də görmüşəm. Yaz payızıdır, onu elə. 2 saat, 1 saat quşxananın qapısını bağla, yandır onun içində, o küsləsin, iyi çıxsın, proteinliyi var. Ha, yağlı bir iyi olur, mən eləyirəm. Ha, hiç o. Görsün, çox adam onu bilmir. Ən təbiyidir, bəli. Bir də ki, quş gətirdiniz, tutdunuz, baxışlayıb sənə, bir yaxşı olan nə olsun ki? Gel getirmişsin, gel pulunu alıp getirmişsin. Onun birinci ayağını, dimdiğini, spirtinizlarını, tuzlu suyla yu. Aha. Yani mikrobu, infeksiyonu öldürür. Nahada öldürür. Üçte gün at başka kuşkanı. Yani bir başa atma olur. Bir başa yok, bir başa atma. Attım karardım. Kim olur olsun, ne olur olsun. O vaxtdan siz özünüz bu böylerden eşitirdiniz. Elçay mayadan ayrırdılar yoksa? Ayrıram, ben indi özünü ayırmışım. Yəni istirahat verildi. Avqust ayı oldu. O ki, sarı yara gəldi. O yara, göz yarası. Ayrıram balaları. Həm də istəyə bilir avqustu, bək istəyir. Mayadan hər şeydən ayrıram. Bir də salam. Salam dostum. Bir də onları mən bıraxıram yumurtaya. Peron axı. O vaxtda yəni böylər belə eləyirdi. Ha, böylə, mən də babamdan görmüşəm. Onu öyrənmişəm, deyəmə. Bırakıram balıya. Gör ne görürsün. Bami bir de sizin mesela şimdi maşallah tabi praktikamız var da quşxana tahtadan, demirden, taxtadan, daha yaxşı olur. Taş quşxana, demir quşxana tərliyir. Ben pişir vermişsiniz yoksa yok. Hadi, havalanma olmur da. Taxta nefes alır. Elə quşxana maşı girsən şeydi, mıncıq mıncıq su asılıb ondan tərləmədən. Taxta quşxana özü nefes alır. Taxta quşxananın, dəmir quşxananın da var, taxta quşxananın da var. Allah qoca gəlinə görürsün. Taxta quşxananın balaları başqa cür olur. Dəmir daş quşxananın quşxananın balaları başqa cür olur. Sağlamlıq cəhətdən. Sağlamlıq cəhətdən. Bəni sənin fikrincə,
Göyərçinlərdə nəsil ötürmə erkəkdən keçirmə ayadan toxum, tumluq, sənin fikrincə eşitdiyibə görə? Bax. Ya böylər necə deyərdilər? Mən özüm şahid olmuşum. O maya quşlar bizdə güclüdür. Aha. Uçub bir cüt bal almışam məsəl üçün. 200 bal almışam, 300 bal almışam. Üçündə də maya erkəklərdən artıq olur. Maya taylar. Özləri bizim quşlar çox yüngüldür. Ağırlığı yoxdur quşun. Yəni elə bir çəkə tük saxam səllə. Əmin edəməsi, yəni nə qədər yisə də çəkə atır. Ha, nə qədər yisə çəkə atır bunlar. Növbəti sualım əmi. Quşxana tikəndə indi bunlar gənclər üçün sizdən bir növü tövsiyə kimi olsun. Xanələrin ölçüsü, ümumiyyətlə quşxana necə? Xanələrin ölçüsü 30-dan yuxarı olsun, 35-40 arası. Aha. Ki, rahat, sərbəst oturub bala çıxata bilsin, bala yemləyə bilsin. Bala orada böyüyəndə rahat yetişdirə bilsin. Rahat yetişdirə bilsin. Yox, balaca eləyirlər, o sıxılır, sıxılır axı, o əmələ gəlmir. Quşxana da yəni geniş olsa daha yaxşı olur. Quşxana geniş olsa, əlbəttə. O vaxtda bəs belə eləyirlər, indi məsələn görürüz, çoxumuz eləyir, set, qabağı set qalır. Hə, eləyən olur. Var, qabağı quşxana deyil, qabağı da set qalır. Quşu da çox bayrı saxlamaq olmaz. Günün altında çox quşu. Gün altında yaxşı quşan quşu saxla, gündə 2 saat, 3 saat, 4 saat, o quşun zibili çıxacaq. Quş quşandan çıx deyil, indi yox deyil onlardan, retk olar, 10 dənə quşana gedərsən, 1 dənə quş çıxar. Quş quşandan çıxdı, ayağın yerə vurmamalıdır, o qalxıb uçmalıdır, yerməlidir. Gəldi də, sal içəri qoy dincəlsin, yatsın özüsün, yesin yatsın. Qulluq görsün. 1 saat, səhər-səhər. Ya gün ortadan sonra, gün əyləndən sonra, çap filan, eşələsin, qum yisin, şeylə. Özü quşun bir dənə, mən sizə deyim, bilməyənə də bilsin. Birinci dərmanı, şəhərli torpaq, gilli torpaq. Daha da mən bizə rast gəlmişim yoxsa. Torpaq var, qlinə kimi, üstündə ağaq poçqalar, mən fikir vermişim yoxsa yox. O lap əladır. Onu quş harada görsə, özü qaçıb geri yiyir onu. Torpağı götürdüm. Atdım bir tasın içinə, bir su gəzdirdim ona, daha horda yox. Hı, ona buyursam mel, burana kömür, mangal kömürü. Bir az da duz, duzu çox eləmə, az elə. Yuğurdun onu palçıq kimi, bu daşırdın bana ora. Divara. Divara. Quşdan quşxandan çıxan kimi, elə bir ki, tapışır o ki, gid ora. Bunlar hamısı ki, bizə necə yiyirlər onu? Sağlamlıq, vitamin ondadır, özləri, öz... Seçirlər, yiyirlər üzərində lazımdır. Təbii şeylərdir. Təbii şeylər. Məsələn, o vaxt axsaqqallar cüt vuranda nişana görə, yəni fikir vermişsiniz sən, nişana görə cüt vururdular, skelet quruluşuna görə, yoxsa indi, uçub oynamağını tərzilə? Uçub oynamaq şərtdir, uçan olsun. Bir də nişan da belə uyğun gəlsə, daha yaxşı olar. Görsən, çəpi çəplə vururlar. Çəpi ağına da vurmaq olar. Nosu, si, si, ki, si, mayası. Bir də genəlcə deyəm ki, o elə bir ki, bu da bir Allah vergisi deyə. Hələ belə deməklə onun məktəbi yoxdur, deyə buxuyasan onu. Onun yeri özünü tutasın, qanla gəlsin, canla gəlsin. Onu biləsən, mən indi özünü tərifləmirəm. Mən girirəm quşxanıya, məsələn, deyəm onu quşxan. Baxıram ki, bax, o ərkəyi o mayenə vurmaq olar, əladır ki, 99% çünki sınaqdan keçirmişəm. Neyinə inanmışam, qarnı tutub bir də bir. Babam rəhmətli deyərdi ki, quşun göylüyü olanda yer yeyir olmalıdır. Yerə də baxıram, onu nəzə sevdim mən. Başa düşdüm. Çox adam onu başa düşmür. Belə də başa düşürlər, başa düşmək istəmirlər. İstəyən xeyri özünədir, istəyən ziyan özünədir, əlbəttə ki. Əmin, sizin təcrübəyə görə, təcrübəyə əsasən, bir cütün qanı tutub da belə deyək. Onun hansı balasını və yaxud neçənci balasını damazlıq saxlayarsınız? Abi bir cüt vurursan, uçurdursan. Aha, mütləq. Mütləq, uçurmaqdan bilməzsək onu. İki cüt uçurdur, şey, alırsa ikinci partiyaya, gən uçurdursan. Baxırsan, görürsən ki, ha, deməli, fərq eləmir. Aha, eyni nəticədir. Eyni, fərq eləmir, eyni nəticə, üç cüt, üç partiyaya, altı dən bal aldı, iki, üç partiyaya. Fərq eləmədi, əkəyi də mayası da. İndi olayın içindən seçirsən, yenə bir yaxşı kimdir. Yerliyinə də bir baxırsan da, bir də onun biri bir qısa gəldi. Özü quşun qanadı ilə quyruğu bir elin olmalıdır.
Bəli. Yox, quyruq uzandı, çıxdı, qənər qaldı burada beləcə, o... Qənər afsayda 2 santim basın dalda qaldı, o yəni yüksək rezultat verir. Yox, yox, mümkün öyle. Mümkün öyle. Yenə özün baxıram, o anlayışlı olmalıdır, özün, o deməklə mümkün öyle. Ki, bax, bunun buna vuranda da, görsən ki, vurmuşam, mən deyəndən də artıq çıxıb. Və dostlar, o bir çəkilişlərdəki deyirdim ki, quşbazın gözü rentgen olmalıdır. Yəni, analiz eləmək. Analiz eləmək. Mən də özümü tərifləmirəm. Mən tanıyanlar tanıyır. Mən də sizi kimi övlədim. Mən baxıram ki, bunun buna vursun, əl olar. Ənnəs əmələ gələr. Məsəlsin, cevan. Bunu vuramam, buna yaraşmır. Görsən ki, yox, cevan əl deyək, yaraşmır, yaraşmır, sənə nə var? Öz bildiyim, ona əmələ gəlmək, əmələ gəlmək. Bunu ayrı buna vurur, mən deyək ki, gördən balılar lazım. Növbəti sualım, siz balanı necə cəld edirsiniz? Öz praktikamızı deyək. Öz praktikamını deyək, mən gördüyümü deyirəm. İndi köynə quşbazlar bilirlər onu. İndi bana siz zamansız deyəcəm sizə, bəlkə də bilmirsiniz, bəlkə deyirəm, ha. Babam nə edirdi? Quşlar bala çıxıb, xandan düşdü, uçmaq vaxtıdır. Onun quşları yerə gəlmirdi. Körpə bala qamur keçib yürüyürdü. Orada gəlir, yazırdı o. Yarım olmanın düşdü aşağı, çaşır, çıxıyor, çıxıyor. Mən fikir vermişsiniz. Yəni cəld olmayan quş yerini tapa bilmirdi. O nə edirdi? Ağzına su doldururdu. Pilirdi quşun ağzına. Balanın çınırdan olurdu bu boyda suyla. Birindi mənə qurban olasın. Damla yuxarı qalxsın. Bələ iki dənə də Allahın olsun. İki dənə də bələkə də gördüm bilirəm. İki dənə də bala gəzəni vardı onun. O yaxşı uçanlardan çox istəyirdi onu. Ancaq bir şey deyir, baba bala fırladırdı beləsinə. Bir dənə, iki dənə, üç dənə öz onun quşları uzağı 10 gün oynaya götürür. Uzağı 10 günə, 10 qanat qalxmadı. Qalxıb çıxmadı. Qoymazdı onu bir həftə ki, yuxarı qalxsın. Doldurardı sinədanı su ilə, ağzı ilə. İndi bir ağzı onu elədi, şpizi aldı çəkir, yeni bıraxdı. O ağzı ilə eləyirdi. Bala mümkün deyordu yuxarı qalxma, ağzıdan cəld olurdu. Başa düşün, sonra sərbəst bırakırdı, onu gedirdi. Gedirsən, qriyyətin varsa, gözün varsa qadir gəlməlisin. Sağ ol. Başa düşün, gedirdi cəhənnəmə get. Danıca da bir dənə deyir. Növbəti sualım, əmi, olurdu indi hər dövrdə olsa da bu dövrdə təəssüf ki, biraz çoxalıb. Kimlə prinsipə quş atmaq olmaz? Bu ilə quş atmaq olmaz ki, ədəb ərkəndən əmini gəlir ata. Səndən mən gəlib quşa baxmışam. Papadı törədmişəm. İndi sənə deyirəm ki, gəl quş ataq. Bu yaraşan şeydir, qurbanmışam. Bu quşbazlıqda yəni əxlaqsızdır. Həmlə böyüdür, üstü böyü olsun. Böyüdür bu, ağzı böyüdürsən. Böyük adam kişiyi deməsi, gəl quşlar ataq. Olmaz, ədəbi ərkəndən sən gözləməlisən, qanacağı qabiliyyəti göstərməlisən. Başa düşün, olmaz, yaraşmaz. İndi eləyirlər, mənə acıq gəldi o. Biz acıq gəldik, indi o epirdir, mən danışa bilmək. Mən pis şey eləyəməyə, olmaz. Köhnə dövrünüz olsa eləyəm mən. Mən əmin tanıdığımsın, deyirəm dostlar. Dostlar, yerimiz məlum. Allah Ceyhun qardaşın da cibinə bərəkət versin, hamımızın əziyyətini itirməsin. Dostumuz, babı gördüyünüz qəhrəmanımız bizə kəlbaq pişirir. Dostum, bir dənə quşbazlara salamda hamını salamlayır dostum üçün. Allah dostlarımı var eləsin. Eşq olsun dostumuza. Bunu da bütün quşbazların elə yerinə, şərəfinə yiyib nuş eləyəcəyik. Allah bizi mehribançılıqdan uzaq eləməsin. Ən vacib olan şey mehribançılıq. Mehribançılığımızı əlimizdən almasa, quşumuz da olacaq, quşbazlığımız da olacaq. Sizlər də kanala abunə olub, bəyəni paylaşmağı unutmayın. Düz deyirəm dostum. Dostum deyir, düz deyirsən. Növbəti sualım, əmi, o vaxt ki, kişilər hansı tərs oynayan quşu bıraq deyirdilər ki, bu bıraqdı, pis oynayır, bayaq bəyənmirdilər, belə deyək. Uçurmuşsan, uçursa gedə-gedə oynayır. Yəni, ağır saat vermirdi, yoxsa zövqə uyğun deyil. Ağır saat versə də. Bəyənmirdilər. Yəni, oynayır, buyurdu, getdi oyna. Getdi yerinə, gəl-gəl, burdu oyna, burdu oyna. Uçurmuş ki, durnağa baxa-baxa baxsın, ona qiymət verirdilər. Uçurmuşsan, bantı bıraq idi o, sən deyənlər. Bu gün də bir də uçuşdan belə deyim ki, yadıma düşmüşsən.
Məsələn, sən görürsən ki, quş verilər, sürdürsən, Pülisaboyu maşhur çox hekim. Yəni, dörd istiqamətə gəzir. Bıraqdı. Quşdu, getdi. Uçurdun, uçdu. 5 saat yandı. 5 saatin sonra gəldi, yarım orada 1 saat yandı. Gəldi dam üstündə 2 saat yandı. O, nəyə lazımdır? Quş yerindən çıxdı, gəlçin üstün yerində. Buyur. Uşaq edim. Babamın qonşusu o vaxt çəpəl idi, hansısa beləsən şeyləri yox idi. Ziyalı yoldaşı da, özü də ağamı kişi vardı. Qayıtdı babama ki, ay rezim arqadeş, o vaxt qədəş dedilər. Bundan sən nə zövq alırsan, bu satmırsan, yumurtasını yemirsən, yumurtasını satmırsan. Bu nereyə saxlayacaq bana? Babam qayıtdı, sən oxumuş adamsan, sən onu bilmərsən. Dedik de bilim de. Dedi ki, bana biri giden de, ben bir hafta çöreği girmiyorum. Hesabla seher gün orta akşam ne kadar pul edeyim. Ben kabağa düşürüyorum. Allah'ım ne oldu? Sus. Bunu eşitmişsiniz de. Növbəti sualım əmin. Keçmişdə laf gördüyümüzden de, böyle eşitdiyimizden. Hansı aylarda quş tutmazdılar? Məsəlçün, niyə görə səbəbləri? Uçurmazlar bu ya payız, kış uçurmuyorlar. Biz de gördüğümden diyelim. Biz de hal hazırda özüm. İyul, avqust ayı. Avqustun 15'e kimi. Avqustun 15'inden bazı adamlar yok. Şimdi. Avqustun 15'i, 14'i, 16'i, 20'si kimi. Öyle bir denizden paslı duman çıkıyor. Ben kimdir, şirevanı yok diyor. İmin o ayda gelir. O uca kuş aparan da var. Alınmırdı bizə. Yəni gücünü, əsas gücünü o aylarda. Hə, o istilərdə. O istilərdə. Yaxşı, belə suçdan sual vermiş. Yəni bu günləri bu çox müzakirə olunur sosial şəbəkələrdə. Məsələn, deyir ki, mən qışda quş uçurtdum, yayda uçmadı. Bax ki, təmiz cinsi qan, təmiz olan quşun o fərqi var bu quşda. Təmiz quş. Qışda növsü keçib atırmaq ki, bu qalxdı səhəm dövür. Dedi, girdi göyə. Həmin hava tez qaralır. Salır, tez qaralır. Duman, hava tez dəyişir, yəni tufanı aləm pozibili çıxdı. İtmə olsun, yəni itmə olmasın deyə. Amma yəni uçuşun fərqi yoxdur. Uçuşun fərqi yox. Dəmizdir. Yox, fərqi yox. Uçan uçacaq. Uçan uçacaq. Bax elə belə amma bir dənə də belə sual verim ki, yəni tutaq ki, bilmədiyin quşu götürüb vurarsan sən bildiyin quşuna. Yox, mən onu şəxsən eləmirəm. Bak bu günləri dostlar, yəni çoxumuz belə çoruyuruq. Bəlkə oldu, sən yo, nə bilirsən, birdən belə oldu. Bu yəni ağac deyil ki, deyəsən su verəcəm pitsin. Gələk biləsən, gələk biləsən. Uçurdasan, baxasan, qanına, nəsrinə, cinsinə. Uçmaq var, yaxşı uçur, oynamır. Uçurdun, getdi, girdi göyə. 5 saat deyəndi, gəldi deyəndi yarım avara, gəldi deyəndi dam üstündə, 3 saat macun xarabır. Quş yerindən çıxdı, gəlsin, düşsün, yerə. Məndə yaxşı. Onu burdan kör yazın. Uzaq ki mən dostlar heç kimə yəni söz atmıram. Kimsə də öz boynuna yükləyir. Babalı öz boynuna. Mən özüm misal çəkirəm ki, ədalətəm tutaq gəlmiş mənim qapıma. Desən qardaş oğlu quş uçur. Mən də 100 dənə quş uçurduram. Heç biri oynamır. Quru-quru gedirlər yuxarı. 5 6 7 8 tökülürlər. Yəni siz bu mənzərəni Bakı quşuna aid eləyə bilirsiniz yoxsa yox? Bakı quşu oyna qalxırdı. Oyna qalxırdı. Düşəndə də 5 saat, 6 saat, 7 saat, 8 saat bir dənə oynayır. Gücü çatmaz çox oynasın. Bir dənə oynayır. O da sevindiyimdən ki, gəldi evi tapdır, düşür. Bir dənə tap buranı düşər deyir. Düşür, geri bir düşür yanına. 5-10 dakika sonra silkələnir. Belə rast gəlmiş ki, məsələn, az oynasın quş. Tutsaq ki, o vaxtlardan seyrək oynasın. Ha, olur. Seyrək oynayan da olur, qəlbi oynayan da olur. Yəni, bu gün dostlar belə deyək, çox adam deyəm, oynamasa da olar. Mən belə istəyirəm, olsa da olar. Bir dənə ortaya sual çıxır ki, Allah bütün o rəhmətliklərin hamısına gəni-gəni rəhmət eləsin, qəbirlərin nuruna da olsun. Yəni, belə deyək də, Bakı quşuna xas xarakterləri, o kişilər peçatını qoyub gedib. Yəni, bugün biz kimi ki, Bakı quşuna məxsus xarakteri yoxsa o quş deyil. O sənin zövqündür, xoşduysan başqa şeydir, amma ona Bakı quşu deməyək də heç olmasın. Qarışdırmayın da, qarışdırmayın. Olmaz. Növbəti sualım, əmi, yataq qalmış göyərsiniz, siz hansı üsulla çəksin atırsınız? Nə qədər yatıb qalsa, nə qədər yiyib yatsa, kökəlsə,
Bir ton bala verse ha, o pikap çekisin alır. Pikap çekisin alır. Ben gelin yokluyum, bakın. Bildim, bəs məsələn, o quşun necə, məsələn, 2 ildir, 3 ildir, 4 ildir tutmuşsan, sonra o yataqdan necə çıxardı, sən ayırdı, sən? Ben səni bir həftə 10 gün səni incidər. Görsən, düşər dama, zabora, qalxma. Yavaş yavaş, yavaş yavaş, açılışıdır, uçudur. O, uçan quş baxmır, uçan quş baxmır. Həmin uçuşdan danışmışsan, belə deyək. Məsələn, o vaxtki kişilərin, belə deyək də, zövqü, fikri, seçimi mənə, məsəl üçün, maraqlıdır. Quş uçur, gəlir aşağı, gedir. Bunu belə deyək ki, tutaq ki, bu göy bir dəfə təkrar elədi, amma qırmızı, tutaq ki, hər uçuşuna, belə deyək, hər iki dəfədən bir təkrar eləyir. O gecə bıraqdır, qırmızı. Hər iki dəfə təkrar eləyir. O gecə o bıraqdır, o bir yaq dedim, quş getdi, uçutdun, dırnağına baxamağa girdi göyə. İstiyi çok oynadı, istiyi az oynadı. Girdi göğe, sağdım verdi, tıktı görüksü oradan geldi üstüne yine. Bəs tutaq ki bir quş 10 saat uçur, o vaxtı özünü göstərirdi arada bir iki, yani ben burada. Görsənməlidir bir, yoksa yok. 2 saatten bir, 3 saatten bir, 1 saatten bir, sen uca tapır zaman yerinde. Düşene kimi, sen o tapmalısın yerinde. Quş var, ben şahidi olmuşum ki, gidip düşüp viskiye. Dincelip, kalkıp, gəlib düşüb, onu ben görmüşəm, bilirəm ben. Yəni o vaxtı belə deyək. Sən onu tapmalısan, ey baxsın, baxsın. Əziz dostlar, indi sualımın birini istəyirəm qonağımıza verim. Əmimiz də bir çayınmış eləsin. Salih qardaşımız da qonaqdır, siz də xoş gördük. Salih qardaş, sizin də maşallah təcrübəviz var. Sizin fikrə görə profesional quşbazla adi quşbazın fərqi nədir? Ben de aman salam edirəm bütün izləyicilərimizə, sizin hamısına. İlk düşündüyüm uçuş barəsindədir. Yəni professional quşbaz heç vaxt yoxlamadı quşdan bal almaz. Heç vaxt onu törətməz. Yəni uçuşun oynağını görmədiyi quşdan bal almaz. Bir dən primer çəkin. Məsələn, bizim qonşuda Etibar kişi var. Mən yayda onun qədər xam tutan yoxdur. Öz quşları da var. Ölüsünü tutub, at qülçət olan quşda, lüboy quş tutur, necə tutur tutsun, gəyib görəcəksən, hiss qoş deyib bağlayıb. 3 gün, 5 gün açıq qarına uçurdur. Sezonun axırına qədər onu uçurmasa, o tam onun ürəyici olmasa, onu kəsmir. Yəni, yəni hər tutduğumuzu kəsmir. Hər tutduğumuzu kəsmir olmaz da. Mən məsələn, bir dən primer çəkim. Məndə göy ağbaş, axqanət var idi. Özümdə varma idi, öz quşlarından çıxma. Bu quşu tuturdum, bala vaxtı bir dəfə düşdü qonşuya. Yani bizdə də qonşuna tutu verdiyimiz var. Qonşuya düşdü, amma bu quş sezonda mənə 6-7, 7 yarım, 8-ə qədər saat göstərdi. Sonra adam soruşurdu ki, göydən gələn ağbaş deyirdi, nəcək kəsmidir? Deyirəm, çünki qonşuya düşüb. Mən onu qışı da tuturdum, axır o getdi. Çünki o mənim ürəyimcə deyil. Başa düşdün. O indi gəlib kiməsə düşdü, düzdü. Onu ya bir dəfə tutdu, ya göydən axa-axa gələn gördü, yorğun gedir, 5-6 saat, 7 saatlə gedir məsələn. 4 saatlə gedir, perivorotla getdi. Yorğun gördü, kəsdi onu, bal aldı. O balanı kim çalır? Qonşular üçün, kəndin quşbazları üçün. O balası da getəcək də, çünki zatı yoxdur bu quş. O mənə bıraq idi ki, mən onu quşa saxlamışdım. Dinci bilmədiyin şey. O, mən onu bıraq kimi saxlamışdım, yəni ona görə quşa saxlamazdım. Axırına çıxıb sonra qərar verirsən ki. Məsəl üçün, mən özüm də heç vaxt quşu, tutan quşu kəsmərəm və yaxud bilmədiyim quşdan heç vaxt bala almaram, gözsüz quşu heç vaxt saxlamaram. Yəni, indi bir dənə cins var, inşallah o haqqıda danışarıq sənə ad deyilir. Məsəl üçün, mən onların ad da qoymuşam onlara, yəni belə nik kimi e-qordular olar. Yəni, uçudum, 2 gün, 3 gün, saatini demirəm, ağır saat uçurlar. Amma 3 gün, 4 gün, eləsə olur 5 gün heç uçmayan quş gedir, gəzir, gəzir. Gəlsən, quş bıraxmışsan, həyətə gəl, bizim quşsuz gəl, tapıb yerini, otur həyətdə. Yox, o quşlar mənim üçün, yəni, törədməyə dəyən quşlardır. Bəli. Zatı olan quş. Yəni, belə quşlar daha çox üstünlük verirəm. Nəinki, məsələn, bir dəfə qonşuya düşsün və yaxud gesin vazvaratı olmasın. Quşun vazvaratı da olmalıdır, gözü olmalıdır. Yəni, bildiyi şeyi törədən profesyonel olardı. O da niyə uçurdu, görür. Təcrübəsi olur, təcrübə yığır. Amma nəyə söykənir? Uçuşa. Yəni, görməyə, özü şəxsən uçurdu, baxmalıdır. Uçuş tərzinə, bunun stili necədir, göydən necə çıxır, necə gəlir, göyə necə gedir. Bu, sənə dediyin ki, plisavoy uçur, yoxsa gələcək aşağıda uçacaq yarım saat, 3 saat, 4 saat. Laşətdir, hamısı.
ne kadar vaxtı gəlir? O leşi gəldi, o hər quşu kəsənlər üçün də bir dənə maraqlı, gülməli şey danışın. Biz də bir qonşu kəsib o bir qonşun yanına. Bu da indi buna quş satmaq üçün başlayıb ki, ala bunun leşi gəldi, bunun meydi gəldi, bunun ölüsü gəldi. Bu belə gəldi, bu da deyib, baxdım, baxdım buna, dedim, qayıtdım ki, ola bura qəbirsanlıqdır ki, burada bir heç yoxdur. Meydxanadır. Bir dənə tam misal çəkib sənə üçün. Yəni, İzahir quşdan törənməyinə ən böyük səbəb elə quşu kəsməkdir. Yəni, bildiyi bilmədi, tutub kəsirlər. O sənə o cür üslub sənə quşbaz eləyənməz. 100% ondan quşbaz olanmaz. Ona görə bu, necə deyərlər, gidirmə quşlar, zəif quşlar, ona görə artır da Bakıda, bəxt Azərbaycanda. Bax, bir dənə elementar misal çəkim. Quşları çıxartanda bir dənə körpə balava idi, hələ çölə çıxan vaxtı deyildi də. Dənə tək-tək vurur, çıxdı çölə. Mənə zıvanoqlar var. Zıvanoqlar gəldi, bu görməyir də zıvanoqlar. Zıvanoqlar gəldi, hüktü bu. Hüktü bala biraz getdi düz qabağı, harasa düşdü. Dedim, yusaz bunu pişirir. Çünki uçan vaxtı deyildi. Bunun üstündən 2 ay keçib, 2 ay. Görürəm, yarım quyruq, yarım qanad bir dənə quş gəlir. Göy boynu gəlir, yan çəpdir də, göy çək, göy nişan alın. Boşum, bu quş gəldi, çıxdı mənə, düşür, görürüm o həmin bala. Körpə bala gedib mənə indi qanad veriblər, uçan vaxtı deyildi. Yəni, cildiyən bala kəsiblər, kötük kəsi yer olur. İndi qanad veriblər, yarım qanaddır quş, quyruğu da, qanad da, yarım qanad quş gəlib. Təsəvvür edir, yəni belə quşbaz, nə quş törədəcək ki? Necə profesional ola bilər? Mümkün deyil də, yəni bu, navrot bizim quşları, quşbazlığı uçurma aparan bir şeylərdir. Yəni, bu uçurumdan başqa bir şey deyilmək, quşbazlıqsa. Biz profesional şəkildə məşğul olsa, əlbəttə ki, biz də İngilislər kimi, Balqarlar kimi, daha irəli gedər, İranlar kimi, Pakistanlılar kimi. Bəli, dünyaya tanıtdıra bilərik. Yəni, dünyaya daha gözəl tərzdə tanıtdıraq. Fikirləşmədiyimizdən də artıq ola bilər. Minnətdaram. Növbəti sualım, belə deyim, göyərçin saxladığınız müddətdə fərqi yoxdur öz quşunuzun, babanızın, qonşunuzun, dostunuzun, yəni uşaqlıqdan bu yana. Ən ağır neçə saatın görmüşsünüz? 12 görmüşüm. 12 görmüşüm. 12 görmüşüm, 9 görmüşüm, 9 yarım görmüşüm. Tabi ən ağırı 12 görmüşüm. Bəs belə deyim, o vaxtı belə eləyirdilər, bir eyni quşu 3 gün, 4 gün dalbadal uçsun, uçursunlar, 10 saat versin. Mən uçurmuşum. İnanan inansın, inanmayan yanmasın. Mən uçurmuşam, nəticəsini de görmüşüm. Yəni, 4 saat neçə gün uçurmuşsunuz? Mən mən şəxsən... 3 gün uçurmuşum. 3 gün, 2 gün uçurmuşam dalbadal. Bir gün fasilə vermişim, orada fasilə necə vermişim, ha? Deyon tanıyın, Allah süzəşə alın, mən balacam, uçurdaq. Uçurda, demək ki, uçurdum, çor yerdəsə, mən deyməyəm mən quşlarım. Həmin günü hava verməyib. Demişəm, bələsi olmaq. Dilava bəkli yaparacaq. Bir günü hava yaxşılıb, uçurmuşam, 12 saat yanıb. Ya 2 günü neçə saat uçurub, məsələn? 11 yarım, 10, bələsi yanıb. Yəni, bir eyni quş. Yanıb, yanıb. Bu da nədir? Yəni, quşun cinsini təmizləyir. Hacı, havaya qulaq asıram. Gör, Allah ilə rəhmət edəsin. Uşaq idiq. Babam yedi, ana babamdır, basma mikronda oldu, 8-ci Bakıda. Qışdı, gör necə bu quşbazlıq xəstəliyidir ki, seçələmin hava haqqında danışırlar. Qışda da havaya qulaq asırdır ki, seçələmin ki, havanı qulaq asırdır. Mən onları öyrənmişəm, havaya baxıram, belə də bilir də. Yenə də bu qulaq asırdır. Yenə internetə girirəm, indi Allah şükür, internetə tam kontrol görür. Baxıram ki, olar olmaz. Bəs mən, məsəl üçün, o vaxtı kişilər saat neçədə əsas quş sürdürdülər? 9-10 arası. Bax, indi məsəl üçün, mən maraqlıdır. Mən 6-da tutaq ki, uçurduramsa, onun, belə deyək, saatı, məsələn, niyə sayılmasın ki, 6-da uçdu, axşam gəldi? Yox, sayılır ya, niyə sayılmaz? Amma havanı dəyişən vaxtı vardır, o vaxtı. Quş aparar deyə. Hə, hava dəyişir, xəzri qilabada çevirən vaxtı vardır. Onu gözləyirlər ki, o ötürsün. Sonra öcək saat ondan sonra başlasın bir xəzir meyinə, qilabar meyinə. Yəni, burdan mən belə başa düşürəm ki, tutaq ki, 6-da uçurtmaqda qəbahət yox. Yox, yox. Sadəcə 6-dan tutaq ki, saat 10-a qədər 4 saat edir. Quşun yorğun vaxtı perivoroda düşüb aparmasın, itki olmasın deyə. Haysun. Amma yəni belə deyə də günah qəbahət yoxdur, 6-da uçurtdu sayılır. Yox, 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 yox
Qoruyurduq, özümüz qoruyurduq. Tavan deyişən vaxtı. Siz Amma o quş 3-4 saat 7-8 dördə. Mən özüm özümü aldadım, kiməsə verə bilmərəm. Gələpar 7-8 saat, sonra 7 saat. 9-da, 8-da, 10-da qaldırdım 4 saat, 4 saat yarım. Amma bəs quşun gücünü bilmək üçün Xəzirdə uçurdurdular, yoxsa Cilavarda? Yoxsa fərq eləmir? Fərq eləmir. Fərq eləmir. Bəs bək Cilavar apasındır. Bək Xəzirdə quşun qənimi olmadan niyə əziyyəti versin ona? Nəsa. Başa üstün. Mülayim olarda heyvanı saxlayırsan, bəsləmirsən onu, indi basırsan küləyin altına onu. Küləyə verərlər ya quşu. Oyaqdan çıxmaq üçün, uçuşun üzərmək üçün, yataqdan çıxmaq üçün. O küləyə vermək başqa şeydir. Ha. Amma görsən, uçan quşu bək küləyədə daha əziyyət vermək də bu heyvanlara. Və o küləyə döyə-döyə basırsan, onu uçurursan. Bir hissəsi, çoxu deməzdim bir hissəsi. Onlar özləri üçün sanki belə quş uçurdur. Yəni özlərinin açsanı üçün quş uçurdur ki, mən quşu avqustun 5-i uçurdum, 10-u uçurdum, ən isti vaxtda, saat 10-da uçurdum, 11-də uçurdum. Yəni o bizim nə deməkdir? Yəni sadəcə özünü göstərmək, belə, sən bunu bəsləyirsən, bunu nazı ilə oynayırsan, nə bilim, qayğısına qalırsan, amma bir tərəfdən də belə zülmə edirsən ki, haradasa özü avtoritet qazanacaqsan ki, filan kəs məsəl üçün saat 10-da, 11-də o qızmar istidə quş uçurdur. Və yaxud onun quşu 3 saat, 5 saat uçdu. Yəni, necə deyim sənə, yəni quşu fikirləşməyirsən də həmin vaxtı, özü fikirləşsən. Hə. Yəni quşu fikirləşməlisənsə, heç olmasa onu elə rəşad götürməlisən ki, onu incitməyəsən də. Yəni qardaşımız nə deməkdir? Yəni daşıya bilməyəcək, yükü yükləməyək olur. Ay, sonra nə var ki, bizim adımız çıxacaq ki, sağlayın məsələsi saat 10-da, 11-i işləmiş, 11 yarısı ən qızmar vaxtda quş uçurdur. Bir dənə adım çıxmasın, mən o quşa incidiyim, o quşa zülüm verim. O ki, düzgün bir şey deyil. Sadəcə insana özü için, öz adı için olan bir şeydir. Amma sən quş üçün uçurmaq istəyirsən, quşun avtoriteti için, quşun nə bilim, nəticələri için, onun da öz vaxtı var da. Məsələn, əsl vaxtı indiki 8-dir. İndiki 8, əvvəlki bu kişinin uçurduğu 9-dur ki. Hansı ki, o yayda 9 uçurdurdu. Həmin saat indi 8-dir. Çünki qanuna dəyişdi, saatlar çəkilmir ki. Quş da yazırdı da, o öz qaydası var. Bizə ki, iqlimimizdə dəyişir, həmin atmosfer deyil. Onda bir dənə sual verim, elə dostlar da cavab versin. Əmi, birinci xahiş edirəm, siz cavab verin. Quş quşbazı tanıtdırır, yoxsa quşbaz quşu? Quşbaz. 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 Niyə, məsəl üçün? Quşbaz onu, gənə bir yaxşı söhbət, sən onu tövrədirsən, uçurduğun uçuş qaydası verirsən ona, yoxsa da quş düşür, al içərdən əlbə, qat bunu qabağına, qursam o bu dama, o dama, o hasara, bizi qeyrətdə oynayanda mən uçmuram da, nə istəyirəm mənə, çox rizirsən quşu. Quşbaz onu ortalığa çıxartar da, quş sözünü göstərməlidir ki, yaxşı cins, yaxşı uçuram. Ki, mənə də cinsim zahidir. Mən, hə, cinsim zahidir. Əsas quşlar quşbaz deyil, anlayışın olmalı deyil. Və sizin fikrinizə görə, qardaşlar? Məncə də quşbaz quşunu tanıtdırmalıdır. Çünki quşbaz düzgün trener olmayandan sonra o quş tanıtdıra bilməz heç vaxt. Düzdür. Əgər bu quşbaz düzgün quşunu yetişdirirsə, düzgün onu uçurdursa, düzgün cəld salırsa, əsas cəld salmaqla düzgün cəld salırsa, ondan sonra deməli, Yəni belə ki, cinsin təmizliyini ortalığa çıxarda bilirsə. O təbliğ edə bilir, düzgün təbliğ edib göstərə bilir kimlərəsə. Və yaxud özü görür. Amma bir də var ki, quşbazı necə tanıda bilər? Məsəl üçün, bir dənə quş olardı o. Ya kimdənsə alar, ya kimdənsə tutar. Bir dənə quşu göstərər, hə, o quş filan kəsim quşudur. Amma filan kəsim quşlarıdır, yaxşı quşlarıdır deyəndir o şey. Bir fikir, illərdən bu illərdir işləyir onun üzərində, ona görə quşları gedir, yəni cəm şəkildə gedir. Bir də o fərdi quş, fərdi quş olanda o quşbazlıqda, necə deyim sənə, yəni quşbaza aid deyil, o quşun üstünlüyüdür. Növbəti sualım, əmi sizin fikrinizə görə əsl quşbaz, xambaz olmalıdır yoxsa yox? Xambaz yerinə ki, qardaş, mən sənə sözcüyüm də. Bunu çox yerə eşitmişəm mən, çox sözləndir, hərəsi bir cür deyil. Mənim fikrimcə, xanmaz deyəndə ki, sənin o qardaşın yaxşı quşu deyil, tanımırsan, bilmirsən.
Gəlib kimsənə. Kimsənə uçurdunuz hamını görsə ki, belə mənkilərdən dala qalmır mənkilərdən. Ağlı başı gedir bir şey, gəlir şey, oynamaq, bir deyip asılır. Bunu saxlamaq nə var ki ben? Laf yaxşı, hazır. Laf yaxşı, quşdur. Quşdur. Onu belə deyirdim, məsələn, bugün çoxsu səhv eləyir bunu. Uçurtduğun quşla xambazlıq eləmək olar, bunu uçurdursan həmşə, xam da gələndə tərpədirsən. Ha, yox, kərladın sən. Kərladın zibilini çıxartdın. Yəni, olmaz. Olmaz. Xama ayrıca... Olmaz. Mənim ən cəhləmi yerdən şey, kəsiklər bıraxmırsan bayraq, kərladın bir xoşdur. Bir axam kəsiklər, gələrdən salırdı. Niyə əzət versin, ona cəhləm olsun, onun nə olsun. Sanki nə atıldır ya. Bu nağdıdır da, hələ onu istəyədir. Hə, onu istəyədir, o nağda kör olunsan. Əziyyət versin sana. Tutaq ki, bir quşxanamızı sırf uçuş üçün qapısını açmışsınız. Bugün də deyək sezon başlayır. Onları necə yemləyib, necə suluyorsunuz? Loru dillə deyirəm ki, yəni neçə dəfə, nə verirsiniz? Axşamdan, gözündən olan normalsı tutmuşam. 30 dənə quş deyil. Aha. Bilirəm ki, bir stəkanlarla boğdatmalıyam, məsələn. Məsələsin. Bir stəkanla doyurlar. Özə quşun bir gözü elə az olmalıdır. Tam birisi patlama yox. Aha. Patlama yox. Bir gözü sənin əlində olsun. Bir gözü sənin əlində olsun. Gördün ki, bu buğdanı atdın, 2 dənə, 3 dənə buğda qaldı. Quş sevir simskanı, bir də göy qaroxu. Noxu, göy noxu. 2 dənə, 3 dənə ondan atdın, biri. Suyunu içdi axşamdan, polunu yüzdürdüm. Səhər uçmamışdan, Gülşad, 10-da uçurdu, 9-da uçurdu, 6-da uçurdu, 7-da uçurdu. Bir az, alacaq dənə at, çənərdən çox yox, bir az. Yarım quşqanın 3-də birini. Hələsi 3-4 dənə buğda getirsin, deyirsiniz. Anı su uçur. Mən belə görmüşəm. Növbəti sualım gününüzün hamımızın ən yaralı yeri, gündəmi belə deyək də, trend eləyən mövzu, nömrəli üzüklü quşsan da və yaxud da nişanına görə sahibini dəqiq bilirsənsə, dəqiq bilirsənsə, bu cür quşsan da, məsəl üçün bu, belə deyəsdir, İslam cəhətində Şuralla müsəlman ölkəsi necə eləmək daha doğru olar? Birinci axsaqqal əmr zəhmət olunsa, nömrəli üzüklü və yaxud da ki, bilirsən ki, dırnağını, bu rəngi vuran kimindir? Bizdə qabaq, qabaq, yaşı ikilər görmüşəm də mən. Xəbər göndərirdi, o vaxt telefon da yox idi. Xəbər göndərirdi ki, o fan quş mənə, ya da özü götürmə parardı ki, şun məndədir. Başa çıxdım. O da ondan artıqını bir cüt, ya bir dənə tübə baxışlayardı ki, mən də bunu sana baxışlayıram. Xətinlə ölmətdir. Hər ikisi, hansısa. Bu kişi quşa ayağına üzüyü vurub ki, bu mənimdir. Getdi küçük ceyhuna, ceyhun tutsun onu zəng eləsin ki, ayada sən bir quşu gəlb ki, buran ömrədə mənə. Özə mən deyirəm bu yaşımdan, o ki quş tutub, var ya burada da var. Hər yerdə var. O ki quş tutub gizlədən var ha. 99% ondan xeyir görməz o. Onu törürüm, artıra bilməz. Mümkündür, mümkündür. Həm halallığı, həm də onun qandığı qapıda, ad gözlü idi o, görməmişli idi. Məsəlçün, cəhunun üzüyü falan quşu tutdum. Tutmuşam, tutmuşam, cəhunun da qabiliyyəti varsa, ondan artıq sənə sonra baxışlayan ki, gələr bu sənin. Belə görmüşəm mən. Başa çıxdım qədər. Belə daha doğrudur. Əlbəttə də belə daha doğrudur. Cəhun, Salih qardaşını da xarş edək. Dini dəhətdən bir yazı yanaşaq. Birinci... Belə danışımda, məsələn, kimlərsə deyəndə deyir, quşbazlığın öz qanunları var. Mən yəni quşbazlığın qanunlarını tanımıram. Mənim tanıdığım Allahın qoyduğu qanunlardır. Ondan da qırağa çıxmam. Hər iki dünyada işləyən bir dənə qanun var. O da Rəbbimizin qanunudur. Qardaş, Allah buyurur ki, Allahın qanunudur ki, heç kimin malını mənimsəməyin. Kiminsə malını özünə, əgər əlimizə keçdiyi tapdırsa, özünə qayıtan. Bu barədə hədislər də var, bu barədə ayətlər də var. Yəni, mənim qanunlarım Allahın verdiyi qanunlardır. Yəni, quşbazın qanunları zət tanımlar mən ki, mənim quşbazın öz qanunları var. Köhnə kişilərdən nə ki, bizim də babamız var, bizim atamız var, bizim də axsaqqallarımız var. Həmişə eşitdiyimiz iki dənə atalar misal deyəcəm. Kişinin gözü tox olar,
Və kişinin gözü başqa kişinin malında olmaz. Yaxşı, bu da atalarımızın misalı. Bu da Allahın qanunu. Təbii ki, Allahın qanunu hamına üstündür məhəcin. Allah deyir ki, kimizin malını mənimsələ, özünə qaytar. Ayağında üzüklü quş tutmuşsansa, məsələn, mənə tanıyanlar nə ola bilər, üzüm düşmür, bilmirlər, binədən salı. Zorat quşu da qaytarmışam, qobu quşu da qaytarmışam. Düşən kimi zəng edib. Hələ hətta, baba Allah deyirəm, Allaha şahid tuturam ki, hətta demişəm ki, bu quşu mən tuta bilim, qoy yiyəsinə zəng vururum, qoy başqalarına girib düşməsin. Allaha dua eləmişəm ki, qoy mən tuturum, yiyəsinə qaytarım, o sevinsin, ona ləzzət edəsin. Bəlkə heç ona lazım deyil, o bilmək istəyir ki, məsələn, üzəy quşu hara gedir, necə getdiyi, hansı territoriya məsafəni bilmək istəyir. Məsələn, mən də onu bilmək istəyirdim. 120 dənə quş, 100 zakas vermişdim, 120 dənə quşdan 2-3 dənəsini zəng vurub mənə. Onlara da halallığı vermişim. Biri kəndə düşmüşdü, balıya da halallığı verdim. Biri giləziyə düşmüşdü, Orxan İntisaf Ənəmçə oğlanı verdim, halallığı üçün saxla. O da demişdi, təmənnasız, yəni gəl götür. Sonra hara düşüb. Sanqasala düşmüşdü, zəng vurmuşdular. Dedim, halal xoşum, yəni uzadım, mən durum, onda acaq gelməyəcəm. Amma 120 quşdan 3-4, maksimum 5. Axı bu 115-i zəng vurmadı. Burası bizə necədir, o quş mənim üçün gəldi gedər şeydir, dünya malı. Sadəcə, mən fikirləşəndə ki, axirət günü olan mənə üzləşəcək, o mənə cavab verəcək, mənim malımı tutub mənim istədiyinə görə. Onun cahil adam başa düşmür, nonsa başa düşsələr hər bir haram şeydən qaçarlar. O cümlədən də kimsə malına göz dikməkdən, kimsə malını mənimsəməkdən. Onunla da qaçarlar. Haramdan qaçsam, onunla da qaçar. Bu da haram. Yəni bu, heçsə, necə deyim sənə, bütün elm tələbələri əqidəsində fərqli olmayaraq, kimsə əgər bilmirsə, öz inandığı elm tələbəsinə, uçan vardır, üstündə deyirsək, sual versin ki, əgər bilirsən ki, bu mal kimindirsə, fərqi yoxdur, quşdur, toyuqdur, xoruzdur və yaxud induşqadır. Bilirsən ki, bu mal kimindirsə, sən onu qaytarmalısan, qaytarmalı deyirsən. Onun sual versinə görə ona nə cavab verir. Mütləq qaytarmalısan. Hətta pulu belə tapsan, yerdən pul tapsan, ha, o sənin sayılmır. Sən o pulu yiyəsinin adından sədəqə verməlisən. Tapamadınsa. Tapa bilmədinsə yiyəsini, həmin insan adından o pulu belə sədəqə verməlisən. İstə 1 manat olsun, 50 manat fərqi yoxdur yan miqdarda. O ki qaldı ki, canlı bir quşu. Onun hansı ki adı nömrəsi var, o quşbazın onun üzərində haqqı var, o quşun üzərində. Çünki sən quşbazsan da, bir dənə quş 16-17 günə yumurtadan çıxdı, o bir aya böyüdü, sən onu bir 20 gün gözləyirsən, qanadın bərkitsin, uçudmağın cəld eləmək getdi 2-3 ay. Elə quş var 6 ay, 1 il, 3 illik quşundur, əziyyətini çəksən. Gedir kiməsə düşür, Xatiyabı zəni vurub yerin demir, əybi yox, yerin disin, heç deməsin yerini, zəni vurub halallıq alsın da, desin ki, halal elə də bu quşun mənə, sənə əziyyətin var bu quş üstündə, üzüyün var əlində. Yəni mən belə şeyləri qəbul edəmdir. Hədə bu bir növü belə bir şeydir, oxşur, deyəndi, tutaq ki, məsəl üçün deyəm, sənə həyətə biri səhvən maşını gətirib salıb, içkilidir də, indi sən səhər durub deyəsən ki, bu mənimdir. Yəsi bilinir, bilinir də fark. Əmin şeydir, göydən gəlib, özü gəlib. Olub ki, harasa düşsə bu nömrəsi doğru, zəng edir ki, məndədir bu. Bir də, yəni, mən də xahiş edirəm ki, bəzən çəkilişlərdə görürəm, çox üzülürəm, fərqi yoxdur, kimdən böyüyəm, balacayam, elə kisi kimi hamıdan xahiş edirəm ki, bu mövzuda o lap tutub zəng vurmayana da söz söyməyən. Çünki hamımız özümüzü, bir-birimizi... Bax, quşum. Bəzən olur ki, yiyəsinə zəng vurursan, özü halallıq verir sənə, bir halal xoşun. Məsələn, mənə olur şəxsən, adını çəkməyəcəm, qovudan qardaş var, mənə deyir ki, sən uçurda bilməm, səndə qalar qalmaz, yəni mən onu bilsəm ki, 12 saat uçur, 14 saat uçur, yenə də onu saxlamaq. Yəni, o quşun mənim saxlamaqdansa, balalıb törədməkdənsə, o insanın ver, o quşu qaytaranda sevinci var, ha. O mənə daha xoşdur, nəinki o quşu törətmək. O öz malını ki götürəndə sevinəcək, o mənə daha xoş olur. Onun sənin üçün elədiyi duada elə bir yüzə-yüz qəbul kimi şey. Çünki tam ixlasla sənə dua edəcək. İnşallah da tək evi olsun. Amma nə bilim, mən elə biləm ki, 100% zəng vurub demək lazımdır da. Ən azından halallıq almaq lazımdır. Yenə də deyirəm, amma fərqi yoxdur hansı əqidədə insan. Bilən, oxunmuş, elm tələbəsindən, kimdən sorursa, mən 100% deyirəm ki, hamı deyəcək ki, qaytarmaq lazımdır, hətta qaytarmaq lazımdır. Biz ancaq qaytarmağı hələ istəmirik. Bizim istədiyimiz odur, quşumuzun yerini, nə qədər territoriyaya gedib, hansı məsafəyə gedib.
Öyle bilir de, ben mesela 3-5 kilometre gedən quşları getirmiyorum. Ben bəs bax, öyle bu quşların gedməyinlə söhbət düşüb de. Qonşuya düşən quşu ümumiyyətlə, məsəlçün, saxlayırdı o vaxt kişilər. Uçurtmuşsan baladda, fərqi yoxdur, nəyəm, ikinci dəfədə qalxıb, 52-ci dəfədir. Noxanda tutulub da, belə deyək. Məsəlçün, əmimiz o quşu saxlayırmı, ümumiyyətlə, laf qayda. Mənim o gözüm, şəxsən özümə var, mənim o gözümdən düşür. Mənim o gözümdən düşür. Uçurtdum, 3-4 bağaramız var da, Ceyhun abicim. Gəl, düşür Ceyhun'a, neyləmək ona? Gəl, azlar tutursan, gəl, düşür geri belə. Bir de bu... Mənim Ceyhun'un tifekti var da. Yani bir de bu illerde çok dostlanıştan, sosyal şəbəkədə değiştirdik. Məsələn, biri kimisə ağını tutur, həmin üzüyü götürüb bir qırmızıya, qarabaşa taxır, qovur ki, yəni... Kimi də dövdə. Mədən formada sual verirəm ki, bir dənə xarşı etsəm, düzgün qabağında bu əməlivə bir dənə ad ver, yaşa. Növbətçi sualım, sizin fikrinizə görə bala almışsınız sezon axırında. Bu həmin bala, yəni bu ilki bala. Neçə saat uçsa onun effekti nəticə kimi hesab eləyə bilərsiniz. Yəni minimum nə qədər uçmalıdır heç olmasa. Bala mənim özümdə olur. 5 saat, 6 saat. Hələ köpək balığı təzə oynaqdan çıxmış. 10 günün, 20 günün balası. Yəni 5-6 saat. Hə, 5-6 saat. Balığı üçün. Bəs o vaxt bu mövzuda bəzən belə deyək, mübahisəli olur. Köhnə kişilərdə siz gördüyünüzdən, eşitdiyinizdən, yəni mənim müsahibələrim dostlar, hər öz praktikasından danışır, ümumi Azərbaycan adından heç kim danışmır. Hər öz gördüyü ətrafında, yaşadığı dövrdən. Quşun əsl saatını necə hiss, nə vaxt sayırdılar? Məsələn, oynağa girməyib, quş taxı 8 saat uçur, məsəlçün, oynağa girməyib. Biri oynaq içində 8 saat uçur, biri də oynağa girib çıxıb 8 saat. Əsas saat hansı saat sayırdılar? Əsas oynaqdan çıxsın, təmiz oynaqdan çıxsın və bilirsən ki, bu nədir? Uçurdursan, həm uçmağına fikir versən, həm oynamağına fikir versən, saatına fikir versən, bilirsən ki, bu şey... Yəni, bu da nədir dostlar? Oynaqdan çıxan niyə sayırlar? Gözünü göstərir ki, qaçmır, gözü yerində o demək. Oynaqdan çıxır bu nə deməkdir? Yəni, priboy oynamadı, asetika vermədi oynağında. Saadını da göstərdi, ona görə də əsas oynaqdan sonraki saadı sayırdı. Həla. Yəni, obri saatlar da sayırlar. Onlar dedirlər, ən əsası, təmizi bəli, oynaqdan sonra göstərilən saatdir. Növbətli sualım. Bu vaxtı, babalı siz uşaq olanda, tömbələnə, bəzi yerdən üzüksəm, dümbək, mütüy, onu bir dəfə də demişəm, elmi adı büzdüm vəzidir. Yəni ona fikir verirdilər ümumiyyətlə. Siz özünüzdə... Köynən Bakı quşlarında, bizim quşlarında tömbələn vardı. Quş gözünün balaca xəstələnirdi, yığır dözdü. Onun balaca lezbəylə şiş yerini kəsirdik, duz vururduq ora. Onu da quş ayılırdı. Növbəti sualım bu da belə deyim, yeni sualdır. Əmi, sizin fikrinizə görə bu göyərçin yetişdiriciliyində, quşbazlıqda çətin şey nədir, ən çətin şey nədir? Çətin deyəndə ki, ata, səbirli olmalısın, səbirli olmalısın. Quşdur, sən onun keyfini bilmirsən. Bilirsən ki, ata sanatçı yaxşıdır, qarnı tutub, tayları yaxşıdır. Bəlkə bunun qarnı ağrıyır, bilmirsən axı. Səbir elə. Görün 5 günə, 10 günə bu düzəltdi, daha da təmbəliyə girmədi. Düzəltdi özünü, bu tutdu, ha, effekti verib tutdu da. Səbir, səbir. Bir də dürüst olmaq lazım. Dürüst olmaq, ha. O da çətin şey. Ha, o da çətin şey. Bəs ən çətin şey sizə görə? Mənə görə, məsəl üçün, qan tutmaqdır bu dövrdə. Yəqin sizdə qan tutmaq var. Qan tutmaq çətindir. Bəs, hər və... Ata da uçur, ana da uçur, vallaha zibir. Bu nədir? Belə deyim, bir dənə elçəyə tutaq ki, 4 dənə mayaya vurdun, bir dənə də mayanı 4 dənə elçəyə. Altından tutaq ki, hər iki variantda yaxşı balalar çıxmadı. Yəni, nə demək olar, o elçəy mayaya yaxşı quşdu, yoxsa yox, özü uçur. Bax, tutaq ki, bu ağır quşu. Özü uçur, amma 4 dənə fərqli quşa vurursan, qan tutanmırsan. Tuta bilmirsən, hədim. İndi bu, yəni sizin fikirə görə bu yaxşı quşdu, bunu davam eləmək olar. Yox. Onu elə uçur, hazır, hazır gedər, ölər, qalar, yox, onu açmağın nə mənası var? Yəni,
bu kadar böyle ihtiyaç yoktur. Yani yok, yok. Vakti demek. Çoranı da ona göre çoranı da kuşladı. Növbəti sualım, əmi, göğərçini çurtduqdan sonra neçə dəqiqə yerini almalıdır və yaxud da nə qədər müddətə? 10-15 dəqiqə, 20 dəqiqə padoloku. Padolok o 20 dəqiqə, 15 dəqiqə. Yəni normal havada? Yəni normal havada, yerini almalıdır. Qaydanda, məsələn, çıxdı yerindən, normal görürsən? Hə, o da elə, uzağı bir saat o gəlir çıxdı yerindən. 40 dəqiqə, yarım saat, gəlsin üstün yerindən. Daha eləməsin. Sağdan. Hə, daha eləmə. Bir dənə quş saxladığınız müddətdə olub ki, qaçırdasınız, nə qədər müddətdən sonra qayıdıb gələn olub? 2 ildən sonra olub, 1 ildən sonra olub. İndi o baxır, elə quş olub ki, 10 gündən sonra heç yerə düşmür, gəlir, ağzından sürün olur. Mazıqın içində. Şübünün buruqlara düşüb, deyə düşüb, hara düşüb. Qayıdıb gəlir. Su var, sulub. Qənəz veriblər bir ildən sonra qaydıb, iki ildən sonra qaydıb gəlir. Maşallah. O vaxtı quşlar çox qaydırdı indi. İndi qaydırmı? Növbəti sualım, elə siz qardaşlar da fikriniz mənə önəmlidir. Bəmi bir dənə quş belə deyək də, tutaq ki, 9 saat uçur, gecəyə qalır, gəlir. Həmin də gecə düşür, hava qaralanda düşür. Bir dənə də quş tutaq ki, 10 saatindən gecəyə qalır, səhər tezdən gəlir. Sizə görə hansı üstündür, yoxsa hər ikisi eynidir, yoxsa... Yox, mən üçün hər ikisi üstündür. Gözümün qabağında uçdu, hava qaraldı, biri gəldi, düşdü, biri qaldı. Səhəri gəldi. Hər ikisi dəyərli. Hər ikisi dəyərli, əlbəttə dəyərli. Və sizin fikrinizə görə? Həmin gün gəlib çatdı. Həmin gəl, yəni gecə qalmayan uç daha üstündür. Deyə biləm ki, onun elə xalla götürsək, 2-3 xal o birisindən ağıllı sayılır. Çünki bu nağdı gəldi, çatdırdı. Yəni çatdırdı özünə, quşun ağlı dərakəsi olmalıdır. Özünə görə şuurdur. Yəni o bilməlidir ki, təhlükə nədir. Yəni elə quş var görürsən, o ağıllı quşdur da. Hava qaralana yaxın, məsələn, yarmaqdan yuxarıdır da, toçka deyil, noxud boydadır. O bir iki usbet eləməyəcək, oradan yığır qanatlarını, daş kimi, nə deyək kimi, gəlir düşür. Özünün yerinə çatdırdı. Belə quşlar, sənə deyim ki, perivorotlu zatda da gelmir ha. Yox, onlar üzəyir zəhdi deyə. Qaban onlardan görmüşəm. Ağıllı quşlar sən. Hava dəyişilir. Hava dəyişilməmişdən 10 dəqiqə qaba çatdı gözünə. Ha, bu necə gəldi ki, bu sumalıydı o. Gözün hava dəyişdi. Mən bunu görmüşəm. Ağıl var, quşlar var. Növbəti sualım bu da. Bəlkə də hər dövrdə olub, bu gün belə deyək də daha çox yaralı yerimizdir. Məsəl üçün belə deyək də, biz özümüzdən misal çətirik ki, çox ki, əmi görür ki, Ceyhunda 3-4 dənə yaxşı quş var. Onu kənarda Ceyhunda yaxşı quş olduğunu demək lazımdır mı? Yoxsa deməmək, yoxsa pisləmək lazımdır? Necə o, yəni əsr quşbaz necə olmalıdır? Nə etməli? Əsr quşbaz, əsr quşbaz. Onu deməlidir. Quşbaz, ağzında da quşbaz deyirsən. Asla. Bu quşdan cehunda var. Sağ olsun o uşaq, məndən də balacadır. Bax, şey, mənim oğlum yaşındadır. Sağ olsun, töyrədim, saxlayıb, o cürlə quşları var onun. Ortaya hər şey çıxardır. O deməyənlər ki, var, o paxıllardan, qurtluqdan partlayırlar. Mənim o əsəbi yerinə toxundursa, mən çox şeylər görmüşəm. Allahın da olsun, o demək lazımdır. Ne deyirsən, nə olur ki, bəyəm? Nə olur ki, bəyəm? Nə deyirsən, medalı alacaqlar əlindən. Yox, qaşın biri düşməyəcək ki. Demək lazım, bir plankəs də var. Yəni bu paxıllıq pis hissdir. Yəni Quranda da mən bildiyim qədər 12 ayədə Allahın paxıl insanı bəyənmədiyini deyir. Bir də paxıllıq məcbur eləyir ki, insanın yalan danışsın. Bir ayə deyim də sənə. Buyur. Allah paxıllıq köpü dənəsinə bənzər. Dənizin köpü dənələrini. Köpü dənələrini deyir, paxıllıq köpü dənəsinə bənzər. Puçolar gedir, sizə yaxşı əməlləriniz qalacaq. Paxıllıq bir şey, puçolub yedən bir şeydir də. Bu bir şey vurğuluyum, bu üzü temasına binə qayıdım naxadır. Bu üzülü quşu tutub heç yerində deməyənlər binə onun bilsinlə ki, bu da paxıllığın bir növüdür. Və quşbaza badalaq vurmaqdır, zərbə vurmaqdır, onu geri atmaqdır. Onun əzətini bilə bilir, itirmək. Aysa o, itirməkdir. Ən azından o yerin bilməlidir məsafəsini. Qarban, mən də belə uzun illərdir, indi bu qədər Azərbaycanı gəzirəm. Mən də yaşım az olsa da gördüyümdən deyim ki, məsəl üçün kimsə kiməsə quş verir, danırsa, ay bu mənim plan kəsimdən qalıb, nə bilim, nə olub, yalanlar, amma özü bilir də.
və yaxud da ətrafında bir neçə adam bilir ki, bu onun quşu deyil, kimdənsə. Yəni bilə-bilə ki, kiminsə əziyyətini danan insanlarda heç vaxt quş görməmişəm ki, olsun. Göstərə də bilməyəcək. Yox, paxıllıq onu qoymaq var. Kimsə də elə bilir ki, məsələn, gizlincə, sakitcə ora-bura gedir, amma yaddan çıxır ki, yerində qulağı var, maqnit dalğası ilə bizə də xəbər gəlib çatır. Heç kiminsə deməyinə ehtiyac da yoxdur. Ömür boyu da axtaracaqsan, olmayacaq yenə səndə. Yox. Sən çünki yalan danışıb əlinin bəlinin əziyyətini itirdiyin üçün Allahın ədalətində görə də Allah ədalətsiz deyil, mütləq adildir. Ona görə də o da sənə əziyyəti belə eləyəcək. Bir xəstəliklə, bir bələlə, ya bir sıxıntı ilə. Getsin o adamdan halallıq al. Ümumiyyətlə, Onu halallıq almaq, üzr istəmək də əxlaq sahibinə aiddir. Əxlaqı olan adam məsələn gedər, üzr istəyər, səhvini başa düşər. Qorulamaq istəyirəm. Məsələn, kadr arxasında suallar danışırıq da, sual verirsən ki, niyə quşların zəifləri daha çoxdur. İnan ki, İsmail, o da gəlir paxılığa söykənir. Niyə görə? Bir dənə primə çəkin. Məsələn, mənim üzüklü bir quşumu tutdu, birinci partiya bala alanda quşdan. Biz üst bala getdi göydən, düzdür. Məsələn, mən bir nədə saxlayıram, getdi düşdü, deyək ki, Höysana Zeytun tərəfə, bizə yaxın, 2 kilometrə. Bula bilmirəm, hansı məsafəyə getdi, düzdür, kəndisinə düşmür, amma yaxına düşür. Qonşu kəndə düşür. Qonşu kəndə çox yaxındır. Məcburam bundan bir cüt də bala alıb, düzdür. Bunlar da xəbər eləmir, hara düşür. O da gedir, deyəsək, qalıya, məsələsi, ya atçılığa. Bir cüt də bala alıram. Bu zəif quşun balaları neçə dənə oldu? 6 dənə nəqd. İndi məndə 10 cüt elə quş olsa, bu edir 60 dənə zəif quş. O 60 dənə yəni, də tutub törədəndə görmüşsün. Gəlir, çıxır, bu qədər, yəni kalitistik olur da, yəni zəif quşların daha çox olması. Bəli, yalanın gözsüz faciəyə gətirir. Hə, bu hamısı paxıllıq, yalan, faciəyə gətirir. Yəni, Bakı quşunun fiyaskoya uğramasına gətirib çıxartır bunlar hamısı. Ona görə də ən yaxşı, heç olmasa, yaxşı, belə zəng vurub deməyə utanırlarsa, WhatsApp-da yazsın ki, qardaş, sənin quşunu mən tutmuşam filan territoriyada. Sən onun halallığını ver, mən onu vermək istəmirəm, xoşum gəlir o quşdan. Məsələn, bu ilə də söhbət bağlansın. İndi yaşlısı var, uşağı var, onunla görməyə bilər, fikir verməz, gözü zəif olar, uşağın başı çıxmaz. Amma söhbət başı çıxan adamlardan gedir. Başı çıxan quşbazlardan gedir, özləri də əziyyət çəkir, quş törədir. Yəni, bu pis quşun, sredni quşun, qayıt situasından daha çox olmağına səbəb bir nömrəli də paxıllıqdır. Əmbə bir dənə belə sual verim ki, məsəl üçün, quşbazlıqda belə deyək, böyük adamın alladı uşağın əlindən yaxşı quşu almağı necə baxırsın? O nə? Və ya başı çıxmayan bir adamda görürsən? Yox, başı çıxmayan, başı çıxmır. O körəcək onu. Onu almağa? Onu almağa, o pavacıdır. Ona pavacıdır. O körəcək onu, gül kimsəyir, biz bunu bazıq da bilirik ki, nə var. Yəni, biri var sənətkarın əlində olar. O körəcək onu, ona pavacıdır o. Ver bura. Yəni, amma elə bir ki, yaxşı uşağın əlindən almaq, elə bir onun gələcəyəm quşbazlıq aləmdə məhv edir. Yaxşısı qadın başa zarsın. Erkəyi var, bir anda maya verir ona, o törəsin. Ata, qalan bunu törər deyəmirsən o. Elə olmaq. Elə də olmalıdır. Amma o da olar, o da olar. Törəcəsən bunu. Cavan uşaqsa onu törəcəsən. Vermənə törədim, verərəm. Bir anda maya və yaxud erkəyi vermək lazımdır ki, o da yəni inşaf eləsin. O da sənə gördüyü görsün, bu aləmdən ləzzət ala bilsin. Bir də quş törədməkdən də onu demək istəyirəm ki, məsələn, hər öz fikridir, mən öz fikrimi deyirəm. Mən fikrimcə bir cüt quşdan, bir quşdan artıq bala alıb yoxlamasınlar. Yəni, elə adam var 400, 500 birdən-birə bala alır, sonra yoxlayır onu. Bildiniz, 400-500 nə deməkdir? Yəni, o quşun qarnı tutubsa, mən şəxsi fikrimdə, o birinci baladan göstərməlidir özünə. Yəni, əgər o birinci balanı statistika verirsə, ikinci yaxşı verirsə, üçüncü də yenə statistika verirsə. Və yaxud dördüncü də yenə verirsək. Bir də o quşu, belə bir dənə tema var da, məsəl üçün, bir dənə quşdan bala alırsan, bir partiya, iki partiya, belə o söhbət gedir. Bir iki partiyadan sonra deyirsən, bu ucu iki partiya yaxşı çıxıb, bulay ola bilsin ki, bulay kəsirəm kötüyüdür. Uçurmamış kəsmək, yəni mən onu heç vaxt eləmərəm. Bilsəm ki, ondan qabaq ki, üç partiya yaxşı çıxıb. Bu üç partiyadan birini kəsib saxlayam damazda. Bildiyimi. Amma uçurmadığımı yox. Niyə görə səbəbini nə deyəcəm? Çünki quşda olur astetika vermək. Ola bilər ki, 10 baladan 4-ü, 3 astetika versin. O astetika verənsən bilmirsən. Ola bilər ki, 20-10 kəsmirsən. Məsəl üçün,
onu da törədirsən, onun özü balası yaxşı çıxacaq. Onun yaxşı çıxan balası yenə də sizə çıxacaq atası kimi. Bəli. Başa düşdün? Bax mənim real şahidi olduğum yaxın uşaqlar, mənim yaxın uşaqlarım. 7-8 uçan quşları bir sezon olaraq çıxmayıb törədi. Törədi, balalar çıxdıza kəsib, çıxdıza kəsib. Ama o cins ya bu çox... filan kəsim quşudur, yox, qoyma. Yox, imin öz quşlarından, hani çiz işlədiyi, yani. İşlədiyi. O quşları kəsib, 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 quşlar axırda elə bir vəziyyətə çıxmışdı ki, eyni cinsdir ya, hansı ki 8-9-7 ilə uçan quşlardır da. Həmin quşda elə bir vəziyyət, bir dənə içindən 5 saat çıxanda sevinirdi ki, o 5 saat göstərdi. İndi pristav elə də gör, onun içində indi bir dənə bala stetika verib, onu da kəsib, bax, ondan da bala alıb. O balasından da bala alıb. İllərini də itirdi, maddiyyətini də itirdi. Cinsi də itirdi, körradı. Ən əsas, məsələn, illərini itirdi. Çünki cinsi tapmaq üçün, onu ərsəyə gətirmək üçün, ürək istəyən bir şey çıxartmaq üçün orada illər gedir. İnsanın həyatından gedir də. Ən əsas illərini itirir. Cinsdəki belə də avtomatik. Mütləq yoxlanmalıdır. Nə video olur olsun. Şimdi də bir dənə sual vermək istəyirəm ki, elə izləyicilərə. Yəni bu cins məhfrəqdirsə, gedməyindən niyə qorxursan? Saxlayıb nə qazanasın? Bu suala hər özünü cavab tapsa, məncə inkişaf yüksək olar. Növbəti sualım, mən belə deyim ki, bunu açığı böyüklərdən çox işitmişik ki, Bakı quşun qarnı dəryadır, yəni oradan hər rəng, hər cür nişan, məsəl üçün, çılpağın altından dolaq, badam, lələk çıxa bilər, bu normaldır sizin fikrinizə görə? Yox, yox, çılpağın altından çılpaq çıxır. Çılpağın altından, balada görsən, mırdal dolaq çıxardı. Axıma kimi belə. Balada, yana. O zaman biz mırdalda. Amma ki, ay dolaq çıxsın, lələk çıxsın, qəlli yəni baxsın. Sizə görə o çox normal bir şeydir. Yox, normaldır. Yox, yox, beni görməkdir, çıxmıyor bizdə. Şəxsən bizim quşların yəni çılpaqlığını, təmizliyini, onu da qormuşsunuz. Nişanı da verib, nişanı olub. Onun babam rəhmətli, Allah rəhmət ölümdür. Deyərdir ki, quşun qarnı boyaq xanadır. Nişanı da bədrən, qırmızı, mırmızı yox, axanadır yox. Gözün bir dənə balada zirə atardı, ya bir bizə quyruq verərdi. Belə şeylə olur. Yəni, məsəl üçün də bu güllüdür, tək ki, zirək boyun, bir döşü medallı, budxallı, bu ayrı şeydir. Amma qara dola, qırmızı çıxmaq, məsəl üçün, yarım əbrəş. Yox, elə şey olmuyor. Mən səhəm dənəcəyim, İsmail. Deməli, hansısa 60-cı illərin bir kitab var, Rus kitabı. İndi onun imkan olsa, yəni onu gətirirəm Rusiyadan oxumaq üçün. Mən o vaxt maraqlıydım, mən çox, mən sənə deyim ki, 12-13 yaşımdan qeydiyyat aparmışam. Neçə günə baladan çıxır, yumurtadan çıxır, neçə günə dənə düşür, normal yəni şeydən gedir, vəziyyətdən gedir. Neçə günə tüləkdən çıxır. Xüsusi halları qeyd edirəm. Qeyd edirəmmişəm. O kitabda oxuduqca özüm üçün qeyd edirdim ki, yadımda qalsın. Praktikadan keçirdim, gördüm, mən üst-üstə düşür. Yəni Bakı quşunun haqqında yazılmış bir kitab var, Rus kitabıdır. O indi Rusiyada olan qardaşlardan zətdən xahiş edirəm. Məndə də var o kitab. Var o kitab. O kitabı da ötürü yaxşı-yaxşı oxu. Yaxşı, o bir dənə deyirəm də bir az remote yeri belə qalmalısan. Şəkillər var. İnşallah o kitabı tapdınız, oxuyaq. Normaldır məndə. Yəni o kitabda mən oxumuşdum ki, quşun 20 dənə tonu var. Yəni nə mənada gəlir? O bizdə bir söz var, 20 arxa dönər. Məsələn ata, atanın atası, atanın atası, atanın atası belə-belə də gedir. Məsələn o zirə boyunların altından, məndə zirə boyun deyirlər də. Zirə boyunların altından məndə kəməri göy çıxanda, kəmər göy. Hansı ki, onların neçə dəfə bala almışam, amma balası da var, balasının balası da var. Nəvə, nəsə bir 6-7 dənə pakaliyeniya var. Heç vaxt olma, ağ zirə boyun, ağ zirə boyun. Bir dənə altından çıxır kəməri göy. Getdi ulu köşünə. Ulu köş. Özü də maraqlıdır ki, imin o kəməri göy, hamısından üstün. Güclüsün. Güclüsün. Bir də mənim bir dənə ən çox sual maraqlandırır. Sekretlər də dostlar hamısı bunlar. Kimdə məsələn müşahidə edib eləməyib. Məsələn bir quşdan 10 dənə bala alırsan, mənim praktikamda görmüşəm də. 10 dənə bala alırsan, məsələn 10 dənə bala 5 saat tutursa, o 10 dənə balanın içində hansı ki cırıq quyruq çıxır ha, o cırıq quyruq 6-7 uçur. Niyə ondan alırsan? Məncə də elə. Bax o məni çox həmişə maraqlandırır. Bu da qardaşımızın sualıdır. Fikirlərinizi inşallah şərh yerində bildirə bilərsiniz. Yazarlar. Yəni mən praktikamda olduğum üçün bir-birimizlə praktikamızı bölüşmək mənasında. Bölüşmək üçün də mən onu bilmirəm şəxsən. Olsun məndə dəfələrlə olub ki, görmüşəm bu quş bu dənə cırıq quyruğu verir, bu hamı üstün çıxıb.
bir neçə partiyadan sonra bir dənə zırıq quyruq çıxır. Təkrarlayıb onu. Təkrarlayıb 3-4 partiyadan sonra o zırıq quyruq yenə də o birisi taylağını tökür. Maraqlı sualdır, əziz izləyicilər, sizin də nəsə qaranlıq olan bilmədiyiniz və yaxud bu cür mübahisəli sualınız varsa, şərh yerində yazın ki, növbəti çəkilişlərdə səsləndirək. Şeytan kəkil deyirlər, şeytan kəkil. Hə. Bir də imini cinsdə şeytan kəkil hansında çıxsa, cırıq quyruğuna yanaşı bir də şeytan kəkillər daha üst tutur. Həmin öz bacı qardaşlarını üstələyir də yəni, niyə görə onlardan üst? Maraqlı sual. O, mənə də olur. Abır həya hər kəsə lazımdır. Dağın gözəlliyi bülbül səsində, dağın əzəməti qayasındadır. Kişinin qeyrəti cah vüqarında, qadının isməti həyasındadır. Qadın